Bu gecə saat 0:00-dan .00 sonra Bakı istiqamətinə hərəkət edən 400-dən çox avtomobil geri qaytarılıb. Bunu Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr şöbəsinin rəisi Camran Əliyev bildirib. Onun sözlərinə görə bu avtomobillərin qaytarılması təhcə Qara Dağ rayonu istiqamətində qeydə alınıb. Qaydalara riayət etməyənlər də çox olub vətəndaşlardan bəziləri vaxtı, bəziləri hava şəraitini və digər bu kimi səbəbləri bəhanə ediblər, amma bu kimi bəhanələr nəzərə alınmayıb. Nazirlər Kabineti yanında operativ qərargah Bakı-Sumqayıt və Şirona girişi məhdudlaşdırılması ilə bağlı qərar verib. Baş Dövlət Yol Polisi İdarəsi də onu yerinə yetirir. Məhdudiyyət martın 29-una kimi davam edəcək. Qaydanı pozmağa cəhd edənlərlə bağlı ciddi intizam tənbeh tədbiri görüləcək. Camran Əliyev şəhərin mərkəzi istiqamətində yaranan tıxacla bağlı görüntülərə də münasibət bildirib. Dünə şəhər istiqamətində nəqliyyatın yüksək intensivliyi müşahidə olunub, amma həmin görüntülər köhnədir. Dünənki intensivliklə bağlı olmuyor.